Hər kəsi salamlayıram. Bugünkü videoda biz sizlərlə bərabər orta və üst idarəçilərin işlədikləri və rəhbərlik etdikləri şirkətin miqyasından və fəaliyyət sahəsindən asılı olmadan etdikləri 2 mühim səhifə haqqında danışacağıq və bu səhifələrin nəticəsində şirkətdə işləyən komandaların iş və işləmə peşəkar konfortu zədə görür, şirkətlərin mənfəətinə birbaşa təsir edir, imicinə təsir edir və təbii ki, idarəçilərin öz karyeralarına bunun mənfi çox ciddi nəticələri olur. Birinci səhv budur ki, mən rəhbərəm və mən rəhbərsə demək ki, ən ağıllı mənəm, şirkətdə düşünən tək bir baş olmalımdır. Bir şirkətin 200, 400, 1000, 3000 nəfər əməkdaşı varsa, Və ər o şirkətdə ancaq bir nəfər düşünür. Digərləri ancaq icraçılardırsa, bunu mən bütün çıxışlarımda demişəm, sahibkarlarla özəl görüşlərimizdə də deyirəm mən. Bu tərz yanaşma, ən ağıllı mənəm yanaşması şirkətdə nəinki şirkətə zərər verir, bu ticarət və biznes baxımından şirkətə qarşı çox ciddi bir cinayətdir. Ə dəyərli rəhbərlər, yaşınızdan təcrübənizdən, savad və bilincinizdən asıl olmadan özünüzü əsla və əsla ən ağıllı hiss etməyin. Rəhbərin vacib funksiyalarından biri və işi ən ağıllı olmaq deyil. Rəhbərin işi onun tabeçiliyində olan 300, 500, 1000 nəfər əməkdaşın savadının, biliyinin və təcrübəsinin şirkətin mənfəəti və məqsədləri doğrultusunda maksimum effektiv məhsuldar və o insanların motivasiyasına mənfi təsir etməyəcək şəkildə istifadə etmək idi. Təəssüf ki, bu gün Azərbaycan da mən çox nadir hallarda şirkətlərimizdə rəhbərlərin əməkdaşları ilə xərclərin azaldılması, prosedurların optimallaşdırılması, müştərilərlə uzunmüddətli əlaqələrin qurulması, satış strategiyasının hazırlanması, illik planların tərtib edilməsində breinstorminqlər, yəni beyin fırtınalarında əməkdaşların cəlb edilməsini çox nadir hallarda görürəm və bu birbaşa şirkətin və rəhbərin özün işinə mane olan amillərdən biridir. Nə etməli bu durumda? Mən düşünürəm ki, ilk öncə bizim rəhbərlərimiz və rəhbər vəzifəli on insanlarımız, idarəçilərimiz özünü ən ağıllı və ən savadlı, ən bilikli insan kimi qəbul etməməli şirkətdə tək düşünən beyin obrazından mütləq şəkildə çıxmaq məcburiyyətindəsiz. Müdürün əsas işi ən ağıllı olmaq və ən ağıllı görünmək deyil. Müdürün işi onun tabeçiliyində olan 100, 300, 500, 1000 nəfər əməkdaşın bilik, savad və onların təcrübələrinin maksimum effektiv şəkildə istifadəsi və ən əsası o insanların konfortlu və maksimum məhsuldar şəkildə işləməsi üçün şərtlərin təmin edilməsidir. Bu mənim şirkətlərdə idarəçilərimizdə və sahibkarlar rəhbərlərimizdə gördüyüm birinci səfdir. İkinci səf budur ki, rəhbərlərimiz və ən təcrübəliisidir ki, böyük şirkətlərdə üst idarəçilərimiz belə mikromanecmenta bulaşırlar və o mikromanecment daxilində kiçik işlərlə uğraşdıqlarına görə böyük və əsas funksiyalarına və işlərinə zamanları çatmır. Daimi müdaxilə olur, işin ortasında hesabatlar isteyirlər, işin ortasında istiqaməti kəskin şəkildə dəyişirlər, eyni şəkildə prosedurlara və proseslərə müdaxilə edib təfərrüatları tələb edirlər və işçiləri beləliklə yorurlar kiçik işlərə və kiçik miqyaslı ə, məsələlərə müdaxilə ilə bu çox səfdir və mən özüm əməkdaş olduğum zamanlarda bilirəm ki, bu bu ortam çox boğucu olur və insanlar əsasən də peşekarlar və güclü mütəxəssislər bu vəziyyətdən bezib şirkətdən qaçırlar. Mən bu tərziq human managementlə məşğul olan rəhbərlərə qəğayı rəhbərlər deyirəm. Təsəvvür edin ki, dənizin kənarında durumusuz, dənizi seyr edirsiniz, sakitlikdir, öz beyninizdə, öz düşüncələrinizdə, öz fikirlərinizdəsiz və ani şəkildə bir qışqırıqla bir qəğayı e, sürətlə suyun içinə e, dalır, suyun içərisinə girir və bir balığı tutub çıxır kənara. Rəhbərlərin də bu tərz mikromanecajmentlə məşğul olan rəhbərlərə də mən qəğayı ona görə deyirəm ki, əməkdaşın normal şəkildə işini gördüyü halda bir anda kəskin formada onun işinə müdaxilə edir və onun bütün balansını və iş, işin gedişatını pozur. Əslində mikromanecjmentin səbəbləri anlaşılındır. İnsanın, rəhbərin Birinci növbədə mən düşünürəm ki, mikromanecmentin səbəbi odur ki, rəhbər işə peşəkarları götürmür, qeyri-peşəkarları alır və qeyri-peşəkarlarla, qeyri-mütəxəssis ciddi mütəxəssislərlə işləmədiyinə görə onların işlərinə müdaxilə etmək məcburiyyətində qalır ki, onların boşluqlarını doldursun. Bir digər sıxıntı etimadın və etibarın olmaması insanlara və üçüncü və mən düşünürəm ki, bu bu gün Azərbaycanda çox ciddi problemdir iş dünyasında və şirkətlərimizdə bizim rəhbər biz öz işçilərini özlərinə rəqib görürlər və onlardan qorxurlar. Məsb buna görə də peşəkarları və ciddi mütəxəssisləri işə götürməkdən çəkinirlər və buna görə də öz işçilərinin fonunda ən ağıllı, ən savadlı və ən çox işləyən görünməyə çalışırlar. Burada çıxış yolu nədir? Mikromenecjumntdan çıxmaq üçün orta və üst idarəçilərimiz nə etməlidir? İlk öncə 3 A4 kağızını 1 2 3 qoyursunuz və orada 3 hər birində 3 məqamı qeyd edirsiniz. 1-ci kağızda mənim əsas funksiyalarım rəhbər olaraq nədir? İşə götürən imicini gücləndirmək, müştərilərlə uzunmüddətli işlər, ə, emosional əlaqələrin qurulması, müştəri xidmətlərinin qurulması kimi əsas funksiyalarımı qeyd edirəm. Şirkətə görə bunlar təbii ki, dəyişir. 2-ci A4 kağzında mənim cari il bu il üçün mənim əsas məqsədlərim və şirkətin məqsədləri nələrdir? Onları qeyd edirəm və 3-cü A4 kağzında mən mənim komandamda işləyən insanların konforlu və maksimum effektiv və məhsuldar işləməsi üçün hansı şərtləri təmin etməliyəm və bunun üçün nə etməliyəm? Bunu edən və bunları qeyd edən rəhbərin və bu işləri görən rəhbərin əslində kiçik işlərlə uğraşmağa və o işlərə müdaxilə etməyə heç vaxt zamanı olmaz çünki onun öz işləri var. Daha da böyük, daha da strateji, daha da ciddi miqyaslı işlər. Mənim təcrübəm göstərir ki, bu iki səhfi, mikromanecmenti və insanların işlərinə müdaxilə etməsini edən rəhbərlər əsasən yanlarına peşekarları almırlar və bu peşekarların onların yanında olmamasına görə də həm mikromenejmentlə məşğullar, həm də insanların gündəlik işlərinə müdaxilə edirlər və ə, özlərini onların fonunda ən ə, güclü, ən çox işləyən və ən ağıllı hesab edirlər. Bütün bunlardan çıxış yolu təkdir. Biz daim peşəkar inkişaf etməliyik və öz üzərində davamlı işləyən peşəkar inkişafına mütləq şəkildə zaman ayıran bir insan bu iki səhvə heç vaxt etməyəcək. Çünki e, vizyonu geniş olan, düşüncələri dərin e, və e, böyük olan insanın heç vaxt öz işçilərini, öz əməkdaşlarını, öz komanda üzvlərini özünə əsla və əsla rəqib görməz. Daha da ciddi miqyaslı işlərlə məşğul olduğuna görə də mikromanecmentə müdaxilə etməz. Hər kəsə peşəkar həyatında uğurlar arzu edirəm. Təşəkkürlər.